Allah'ım ben Allah'ın yarattığı benden korksun mu? Allah'tan korkmuşsun sen. Ay kardeş onu ne yapardın? Ay kardeş onu bıraksın ne yapardın? Siz kanunu da yapardın. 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 Kanunu niye böyle diyorsun? Ne yazmışsın? Ne yazmışsın? Niye lan korkuyorsun? 15 yıl gittim geldim de ne oldu? Ne oldu da hemen basa çıkmadım ha? 15 yıl geçti gidiyorsun da. Var dedi keş de. Kusam mı? Kapa. Kapa. Cinayet Məcəlləsinin 234.4.3-cü maddəsilə, yəni qanunsuz olaraq narkotik vasitələri, psixotrop maddələri və ya onların prekursorlarını hazırlama, istehsal etmə, əldə etmə, saxlama, daşıma, göndərmə və ya satma külli miqdarda törədildikdən maddəsilə ittiham olunan Müsəlman Birliyi Hərəkatının üzvü İctimai Fəal Razi Hümbətovun Bakı Ağır Cinayətlər Məhkəməsində yekun məhkəmə prosesi keçirilib və ona 6 il hökm oxunub. Məhkəmə prosesində iştirak etmək istəyən hüquq müdafiəçiləri və Müsəlman Birliyi Hərəkatı üzvlərinə iştirak icazə verilmədiyi kimi polis müşayiəti ilə ərazidən də uzaqlaşdırılıblar. Buna etirazını bildirən vətəndaşlar isə saxlanılıb. Təfərrüatlar video reportajda. Razının atası. Məhkəmə prosesi getdi. Hümbətov Raziyə dövlət ittihamçısı getdi. Məhkəmə də onun istəyinə əsasən 6 il hökm çıxartdı. Əvvəlki ittihamı təsdiqlənmə və cəzasını ümumi rejimdə istəyəmək kolonyasına çəkməsin. Özü bəraət istədi, bəli, vəkillər də bəraət istədi. Təsdiqlənmə çünki əsası olmayan, heç hansı sübuta getirilməyən cinayət işini ona yəqin təfiləsə şikayət veriləcək. Yəqin yox, mütləq verir. Son sözündə nədir? Son sözündə o prokurorlar birbaşa dedi ki, mənim qəsəbədə görüldüyüm ki, mən qəsəbədə Zatoqli prezidenta xanımla əlaqədər təşkilatlara, prokuratura, ortamlarına verdiklərini hiç araşdırmaq. Çünki razı hükmətlərinin video çəkilişlər olar ki, narkomaniyaya qarşı təbliğat aparır. Yəni, əsli təbliğat ki, narkomaniya A ölüm. O prokurorda deyilsiniz, onu araşdırmadınız və onu bir sözlə dedi ki, bilmək olmaz sabahları bu şüşələr arxasında kimlər oturacaq. Sizin ədalətsiz verdiyiniz qərarda bəlkə də sabah sizin kimləri oturub, babamın və qanunun qarşısına cavab verirsin. Razi özünə əlbəttə istəyirdi ki, bərəyət hakim qadağan edib iştirak edəməyən, ancaq atası ilə qardaşım buraxır içəri. Deyirlər, deyəməyim də, məhkəmənin qabağında da deyəməyim, gedir. Hərəkət edin. İsmailə və etibar Rasımov. Bizi ona görə uzaqlaşdırırlar ki, şəririblər cəmaatı salıblar içəri, indi istəmirlər cəmaat olsun. İstəmirlər ki, görsünlər müdafiə olunurlar. Necə ki, 15-ci ildə bizi şəririb salmışdılar içəri. Siyasi məhbus kimi indi tanınırıq hər yanda. İndi bizi təhdid edirlər ki, apararıq. Hara aparacaqsan? Apar da. Uzağa başı bandaqda elə aparacaqsan da. Ha, onlar artıq o yana aparmayacaqsan ki. Əgər biz ölümə hazır isə bu yolda da hazırıq. Gedəcəyik bu. Hara kimi lazımdır gedəcəyik. Rövşən Əliyev bir mənalı ədalətsizliyi baş verir. Məhkəmə zalının qarşısından da dərk çəkinin çəkilmişik. Hətta düşüb ədalımıza atdım-atdım izlirlər ki, şəhərin maşınlar qalıb burada, nəqliyyatlar qalıb burada. Ən azından insanlar yaxınları əzizləri bilmək istəyirlər ki, hökmdə nə oxundu, necə oldu, qoymurlar. Yəni, heç uzaqdan da protesi izləməyə imkan vermirlər polislər. Düşüb atdım-atdım olmaz. Qanun əcəl. Azərbaycanda qanun olsaydı biz bugün də toplaşmazdıq bura. Heç toplaşma da qoymurlar. Toplaşma yox, hətta fərdi olaraq tək-tək deyən bu imkan vermirlər. Razı Ümumiyyətov qardaşımızın hamısı bilir ki, işlənərək həbs olunub, narkotik mübarizə. Bugünkü gün dedi ki, polisi atdım-atdım izləyirlər, heç sizi qoymurlar hərəkətə də və ya.
Əncədilər kim edilsən deyir bizdik deyir, yuxarıdan tapşırdı get. Bu adına mənası var yəni. Məhkiminin zalını qarşısında deyir, yanmayıb burada gezmək olar, burada yerəmək olar.